Sabir müəllim. Deyirlər ki, Həzrət Əleyhissalam həmişə cümə namazı vaxtına bir qədər tez gələrmiş. Müsəlmanlarla söhbət eləyəndən sonra namaz qılarlarmış. Bir gün müsəlmanlar yenə cümə vaxtı məscidə yığışırlar, görürlər ki, Əli Əleyhissalam gəlməyib. Gözləyirlər, artıq namaz vaxtı çatır, Əleyhissalam görünmür. Deyirlər namaz qılağın, yəqin Əleyhissalam yubanır. Namaz qılıb qutarandan sonra görürlər ki, Əleyhissalam gəldi. Deyirlər ki, çox hörmətli Əleyhissalam, sən gecikən deyildin, bugün gecikmisən namaza. Deyir, bilirsiniz, mən gələndə qarşımda bir axsaqqal gedirdi. Onu ötüb keçə bilmədim, onun ayağı ilə yeridim, ona görə namaza gecikmişəm. Deyirəm, sökülər saraylar, dağlar, damlar, pozular, qurğular, itər nizamlar, olmasa üstündə yaxşı adamlar, Allahın gözündən düşər dünya. Bu dünyada nə yaxşı ki, yaxşılar var. Nə yaxşı ki, söz deyənlər, qədir bilənlər, nəsihət verənlər var. Onların sayəsindədir ki, belə gözəl günlərimiz var. Nə yaxşı ki, böyük bilənlərimiz var. Nə yaxşı ki, qədir bilənlərimiz var. Dağıstanın böyük sərkərdəsi Şeyx Şamildən bir gün soruşurlar ki, necə oldu ki, səni bütün Dağıstan hörmət elədi? Sən gələndə ayağa dururlar, sənə ikram eləyirlər. Şeyx Şamil cavab verir ki, bu hörmətə görə mən evdə öz qadınıma borcluyam. Bu hörməti mən evdə qazanmışam. Əvvəli mən evə gələndə, birinci növbədə qadınım ayağa durub mənə təzim elədi. Sonra oğlanlarım mənə təzim elədi. Evdə qədri qiyməti olmayan kişinin çöldə də bir qədər xətir izzəti olmaz. Başqa bir ləzzəti vardır bir ata saxkən özü, atalıq haqqını ifa eləsin. Bu həyatda hər kəsin çiynində öz ağır yükü var. Atanın çiynində atalıq ağır yükü var, evladın çiynində evladlıq. Atalıq haqqını ifa eləsin evlada. Yığa başına hörmətli qohum qardaşın, bundan artıq, bundan da gözəl nə olar dünyada? Bu həyatda hər kəsin öz borcu var. Atanın atalıq borcu var, evladın evladlıq borcu. Fozular qaydalar, fozular nizam, verməsin hər kəsin öz qiymətini. Gövhər də çatdıyıb dağlar tamam, sərrafdan almasa düz qiymətini. Mahnıda zili var, bəmi var səsin, həyatda yer var axı hər kəsin, gözlər ağlamasın, gözlər neynəsin, sən qaşa verəndə göz qiymətini. Mən az edərdim ki, bizim söz deyənlərimiz, qədir bilənlərimiz, nəsihət verənlərimiz hər kəsin öz qiyməti verməyini bacarsın. Bax, mən cavanlarımıza bunu arzulayıram. Arzulayıram ki, ömrümüzə, günümüzə belə günlərdən çoxluca yazılsın. Çünki bir gözəl his, bir gözəl musiqi, bir gözəl kəlam insan ömrünə nə qədər gözəllik verir, nə qədər zevk verir. Bax, mən bunu arzulayıram. Allah sizə yar olsun deyirəm.